Xoş gördük əziz S Group izləyicilərim. Sizə super bir düşmə variant. Buzovnada, Favorit Marketin yanında daş binada iki otaq super təmirli farmhouse dizaynı. Yəni Buzovnada belə bir təmirli mənzil yoxdur. Divarda gördüyünüz dekorlara kimi hamısı xüsusi əl işləmələri. Hamısı. Gördüyünüz mebellər bəlli markalardır. Adlarını çəkmirik. Yumşaq mebeli falan hamısı. Hamısı bu dəqiqə bu vəziyyətdə, bu təmirdə dizayn. Bunu alırsan bu zonada elə bil Ağşəhərdə. Orada eyvanı var. Eyvanı da özünə xüsusi, məxsusi bir dizayn verilib. Bax elə bax bax bax. Ona bax. Buna vaxt nə deyirlər? Cənub zonasında buna zəmbil. Bir yataq otağı, uşaq yataq otağı buradadır. Barcelona azarkeşdir. Maşallah. Yəni adam ürəyini qoyub da, yəni tam dizaynı falan hamısı. Bax elə bunlar. Əl işləmələrdir bunlar hamısı. Müsbət tərəf ayrı-ayrıdır. Gəl bunu da çək qaş. Və mətbəx. Balıqları da, da gülü çiçək hamısı yeri yer. Bu da sənin mətbəx. Gördüyün kimi əşyalar qarışıq, əşyalar qarışıq satılır bu mənzil. Burdasan, elə bil Ağşəhərdəsən, görüntü də dəniz. Ağşəhərdəki də Xəzər dənizidir, bu zonada da Xəzər dənizi eyni şey. Bu təmirdə, dizaynda olan ev neçə olsa yaxşıdır? Hə, əziz kameraman qardaşımız neçədir? 120 min manat. Təcili satılır, əşyalar qarışıq.